Ağca, deyəsən sənin düz sözün qutarıb, keçimsən indi yalan danışmağa. Sənə yalan borcum var mənim? Hı? Mən sənin heç bir sözvə inanmıram. Ay qız, mənim o qədər boş vaxtım yoxdur ki, sənlə oturum yalan danışım, bildin? Səni yaxşı tanımasaydım, fikirləşərdim ki, məni çox istədiyindən ürəyin yanır. Yo, mən səni çox istəmirəm ki. Bu dünyada mənim çox istədiyim iki nəfər var. Biri özümə, biri də əmin ol, sən deyilsən. Bildin? Bəs də ağacam. Söhbətimiz qutardım, gedə bilərsən. Nə deyirəm, gedim də. Mən çıxım, gedim işimin dalıyacağım. Sən də araşdır, gör. Dediyim düzdür ya yox. Məncə araşdır. Rüşan. Rüşan, buradasan? Rüşan! Teymur, toz söhbətini uzada bilmirəm. Bir şey fikirləş. Daha bu axmaq murada dözə bilmirəm. Uzarlı kaldı. Sen niye evvelce benden soruşmadın bunu? Ne baktım, ben verdiğim kararları senden soruşuram. Ama bu defa gerek soruşaydım. Ben onunla bir evde yaşamak istemiyorum. Öyle ben de. Ama ben istiyorum. Deyəsən, sizi daha bu evdə bir böyük kimi sayan yoxdur. Mən verdiyim qərarların müzakirə olunmağını istəmirəm. Dedim ki, Rəşad bizimlə bu evdə yaşayacaq. Senden alışacağım Teymur.
Kızım ne olur? Su getiririm sana. Suyu ne inerim? İstahat görürsen ona göre derim. Hiç ne istemrem. Yaxşı, əsəbinin səbəbini demək istəyirsən? Ağcan dedikləri düzdür. Bilsək nə deyib, deyərik düzdür ya səhvdir. Deyib ki... Deyib ki, mən heç vaxt ana olmayacağım. Bu haradan çıxdı? Mən də bunu öyrənmək istəyirəm. Həyat, elə bil ki, Ağcanı birinci dəfə tanıyırsan. Yenə nəsə bir yalanı da deyib sənə. Ağcaya sən nə vaxt inanırsan ki? Ağca da oyun oynayır da səndən yəqin yenə. Niyəsə həmişə oyun oynamaq istəyəndə mən yadına düşürəm. Öyrənərik. Fuad, başqa nəsə istəyirsən? Yox, bacı, çox sağ ol. Bu evdə mən də varım. Neynəməliyəm ki? Yəni, bir adama bir şey təklif edəndə məndən də soruşmalısan. Bəlkə məndə nəsə istəyirəm. Hə, çay istəyirsən? Bunu da gəb özünü süsə bilərsən. Əgər evdə qadın varsa, o işi o görməli. Kişilər yox. Bizim evin qanunları belədir. Xoşuva gəlmir, çıxıb gedə bilərsən. Thank you.
Gel ara var, niye gelmesen? Problem var. Problem varsa demeli söhbət Aydan'dan gelir. Yani ben bu hayatta Aydan'dan başka bir problem tanımıram da. Gülşen, bacın hakkında bir danışma. Kimin hakkını necə istəyirəm, elə də danışaram. Sənlik deyil. Nəysə, sözü desən. Aydan hakkında çok pis danışırsan. Heç onun oxşarlığın yoxdur da. Altay, adam adamı oxşayar da. Adamdan uzaq olanı yox. Nəysə, sən deyəsən, mənlə əsəbləşdirməyə gəlmirsən. Mənim vaxtım yoxdur, davay. Gülşən! Hə? Bilmirsən, Aydan haradadır? Yox, bilmirəm, cənab polis. Gel axtar da, belki taparsın. Özə tapanda deyərsən, evə gəlsin. Anasını rahat da ondan. Gülşən! Ondan ben, lazım değil. Kesin benim ellerimi! Kesin benim ellerimi! Yalvarırım size, kesin! Onun ölesi olup buradan! Ölesi olup buradan! Ölesi olup! Alar. Ha, ne olur Murat? Nəsə olub? Yox. Eləmişə nəsə olanda gəlmək lazımdır ki. Olmaz ki, elə bir dəfə gələcək həyat yoldaşımla rahat söhbət edeyim. Olar. Əlbəttə olar. Mənə nəsə demək istəmirsən? Nə barədə? Ümumiyyətlə, münasibətlərimiz barədə, ya nəsə? Yox, yəni, bircə deyilməsi gərəkən həydi, onu da dedim də. Deyirəm, bəlkə fikrini dəyişmisən? Yox, ay Murad, uşaq oyunu oynayırıq, yəni ciddi bir şeydir evlilik. Həyatdan xəbərimiz yoxdur. Əleyküm əssalam. Biz yaxşıyıq, sən nə dərsən? Mən heç yaxşı deyiləm. Pis olmağın səbəbi yenə həyatdır. Hə, heç yanda tapa bilmirəm. Sən narahat olma. Özü lazım olsa səni tapacaq.
öl, hər kim pişiribsə, çox əla pişirib. Nuş olsun. Sənin nuş olsunun çox vacib idi axı. Hələ qızım, sumkamdan dərmanlarımı gətir. Biraz da su gətir için. Zəhmət olmasa öz-öz götürün. Xəyalə qızım, get su gətir. Səndən nə dəxlisi? Dəxlisi var. Sifət elədiyin adam mənim anamdır. Yorğunam. Özümü yaxşı hiss eləmirəm. Yorğunsan. Yorğun adamın sifət eləməyə də hal olunur. Nə istəyirsən, nə sən mənim? İstədiyim budur ki, mənim anam, atam bura gələndə özünü adam kimi apar. Axırıncı dəfə deyirəm sənə. Nəsə problem var? Yox, hər şey yaxşıdır, həla. Biri ölməlidir. Ölmək istəmirsən, onda yaxşı at. Elə həmişə sən vursan da, qoy bir cərəfə də mən sən vurum da. Bilirsən, niyə vura bilmirsən? Niyə? Çünki sən yemək yemirsən, süd içmirsən, ona görə arıqsan, balacasan, gücsüzsən. Və nə qədər ki, balacasan, gücsüzsən, mən səni həmişə öldürəcəm. Onda mən də çoxlu yeməyimi yiyib, sürümü içəcəm. Tez böyüyəcəm, səni udacam. Bax gör, sən mən səni necə uduram. Bax, dedin ha. Bax gör. Siz kimi dedin? Dedim ki. Dedin. Dedin ha. Dedin ha. Dedin ha. Oh, baba.
Yemeği yiyenden sonra bu boyda bu boyda olacaksın. Ondan sonra bana vuracaksın. Tanıştık, tanıştık, tanıştık. Tunar. Tunar. Senin icazenle bu dünyaya geldim. Şimdi ise senin huzuruna gelirim. Tunar! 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 Ben gelirim oğlum. Özüne muayet ol. Özü soyağa verme. Üstüne hemşe kalın hele. Ben Sadık'a öz atasını öldürdüm. Allah da beni cezalandırdı. Elediklerime göre cezalandırdı. Seni ben öz ellerimden öldürdüm. Bu bana Allah'ın verdiği cezadı oğlum.
Danışlanmalardan vasıl o amindi. Ondan izahat almak lazım. Meyle gelin izahattan da neyse götürmek. Bir söz almak lazım. Belki o da neyse bilir. Açı, bir içeriye girəndə bir sağa bax, sola bax, bir gör kim var, kim yox, bəlkə bir salam verəsən. İltifat, ciddi məsələdir, zarafat eləmə. Daha nə oldu? Güləndə də zarafat eləməyə qoymursunuz, ciddi məsələ olanda da. Altay, sən bunu fikir vermə, nə olub sana? Bilmişsiniz Aydın haradadır. Sonra deyirsiniz ki, iltifat çərəlliyir. Biz səndən Aydanı soruşmalıyıq. Sən bizdən niyə soruşursan ki? İltifat. İki gündə Aydan yoxdur. Heç yerini tapa bilmirəm. Niyə gəldik ki? İtmiş özüyü təzdən almaq üçün. Uf, Murad. Barmağımın ölçüsünü bilirsən də. Day, mən niyə gəldim? Yox, Gülşəm. Başqa işimiz də var ona görə. Nə işimiz? İtmiş özüyü alandan sonra uzağa getmək lazım deyil. Elə buradaca nişanlanırıq. Bax, üzüyü. Sadiq, sən xəstə olanda ondan çox pis davranırdın. Onu çox incidirdin. Ağca, özün də deyirsən ki, xəstə idi. Mənim eşinə yadıma gəlmir. Amma mən səni sevirdim. Gəl bu haqda danışmaq. Yaxşı. Bir də bu haqda danışmamaq üçün elə danışıram. Ki, mövzunu bağlayım. Nəysə. Mən başa düşdüm ki, bizim aramızda heç nə olan deyil. Amma sənə köməkliyə eləmək istəyirəm. Nə kömək? Sən xoşbəxt olmağı istəyirəm, Sadiq. Deməli, belə eləyirsən. Get bir dənə restoran tap. Oranı bağlatdır. Bir də qəşəng bəzətdir. Sonra da həyata evlənməyi təklif elə. Həyatı görə bilmək. Neynəmə istəyir, başa düşmür. Bebi, sənlə danışmaq istəyirəm. İndi yox. Niyə indi yox? Çünki əsəbi olduğunu görürəm. Belə olanda bilirəm ki, yaxşı şeylərdən danışmayacaq. Əgər yaxşı şeylərdən danışmamı istəyirsənsə, Rəşad bu evdən getməlidir.
Rəşad heç yerə getməyəcək. Onda seç. Ya Rəşad bu evdə qalır, ya da mən. Kemandar, sənə nə olub? Kemandar, sənə nə olub? Buyurun. Eşitdiklərim doğrudur. Hansı eşitdikləriniz? Ana olmağım haqqında. Bəli, Həyat hanım. Sizin onsuz da şansınız az idi. Bu məlum hadisədən sonra o şansı da itirmişsiniz. Siz heç vaxt ana ola bilməzsiniz. Get bir restoranta. Bir də həyata üzü al. Tunarın ölüm məsələsini sizdən başqa heç kim bilmir. Özünüzü elə aparın ki, sizi parçalamayım. Xahiş edirəm, elə link heç bir problem olmasın. Uzatma, ala bunu. Sadiq sən o restoranda gözləyəcək. Kemandar sizin nəyinizdir? Nə diyorsun? Sənin Şəbnəmi və atamı öldürdüyün videoya.